Zehmet Olma sözü takdim ilerideyiz. Borcu Osman Gezenferoğlu. Kendi şehrimde Kamunal Dairesi'nde işleyelim. Cenab-ı Prezident'e bildirmek istedim ki, ben erze yazdım, müraciət eləmişim baş prokuroruğa, Cenab-ı Prezident'e. Ki öz başınalıq baş alıb ki, Gəncə şəhərində maşınların çəkir şəkillərini göndərmişəm Cənab Prezidentə, baş prokurorluğa. Ona görə məni gözdən salıblar, mənim maşınımı əlimdən alıblar. Xahiş edirəm, bütün işçiləri gecə və gündüz işlədirlər. Cənab Prezidentdən, baş prokurorluqdan kömək istəyirik, korrupsiyanın rəisindən kömək istəyirik. Müəyyən orqanlara bildirmək istəyir ki, xahiş edirəm, bizə köməkli eləsin. Mən ölümlə hədələyirlər. Bütün əsaslarla hamısını, maşınları çəkmişəm, hamısını göndərmişəm. Nə işlər görürlər, hamısını göndərmişəm, çəkmişəm. Yenə may yanacaq uğursu adlandırırlar. Güya ki, mən şəhid ailəsindən pul almışam, amma mən elə bir şeylər eləməmişəm. Mən sadəcə olaraq fəhləyəm, şoförəm. Osman Bey, sizin ictimaiyyətə təqdim etdiyiniz çəkilişlərdən sonra mı sizə bu yanacaq uğursu kimi ad verdilər? Və yaxud da şəhid ailəsinə pul? İndiyənə qədər müraciət olunubmu Nurəhmət Əhmədov tərəfindən və yaxud da digər şəxslər tərəfindən sizin barənizdə hüquq mühafizə orqanlarına müraciət olunubmu yanacaq uğradığınıza görə? Xeyr, elə bir şey olmaz. Mən bu şeyləri eləyəndən sonra mənim maşınlarımdan aldılar. Ondan sonra sizdən kömək istədiyimə görə, siz canlı yayıma verdiyinizə görə bizim mənə hədə qorxular gəlirlər ki, səni belə eləyəcək, eləyəcək. Sənin kimin var? Mən də Cənab Prezidentdən kömək istəyirəm, baş prokurorluqdan kömək istəyirəm, sizdən kömək istəyirəm. Araşdırma aparılsın bu barədə. Bəli. Gördüyünüz kimi əzizlərim, hal-hazırda biz Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin əməkdaşını söhbətini sizlərə təqdim edirəm. Demək, bildiyiniz kimi bu şəxs ictimaiyyətə təqdim etmiş olduğu çəkilişlərdən sonra Mənzil Kommunal Təsərrüfat İstehsalat Birliyinin nümayəndələri tərəfindən güya ki, bu şəxs yanacaq uğursu kimi təqdim olundu. Bildiyiniz kimi bugün Respublikada dəb hal almışdır. Hansısa məmurun nöqsanlarını ortaya çıxaran şəxsə qara yaxmalar, nə bilim, uğru adı verilməsi, dəli adı verilməsi. Bu, yəqin ki, sizlərə daha da yaxın bir mövzudur. İnanıram ki, buradan adiyyatı qurumlara ilə mən də buradan səslənirəm, dövlət təhlükəsizlik xidmətinə səslənirəm ki, gördüyünüz bu şəxsə kömək olunsun. Prezident İlham Əliyevə və o cümlədən baş prokurorluğa, korrupsiya idarəsinə mən də səslənirəm ki, fakt araşdırılsın və hüquqi qiymət verilsin.